Salam əziz abituriyentlər, bugünkü testimizin izahı 23 iyul 2020-ci ildə ingilis dilindən olan buraxılış imtahanının suallarıdır. 7-ci sualdan başlayırıq, çünki bildiyiniz kimi 30 sualdan ibarətdir. 1-ci, 6-cı suallar isə dinləmə tapşırığımı, yəni listening əhatə edir. 7-ci sualdan başlayaq. 7-ci sualda passive voice, yəni məchul növü soruşur. Məchul növün cümləsini verib. Her message informed me about her arrival. Məchul növün testini işləyərkən nəyə fikir vermək lazımdır? Yadınızda qalsın. Birinci zamana fikir vermək lazımdır. Informed keçmiş zamandadır. Keçmiş zamanda olduğuna görə həmişə variantlarda keçmiş zamanı axtarırıq. Ona görə C variantını avtomatik olaraq çıxarırıq. Burada to be'nin am, is, are indiki zaman formasıdır. Daha sonra baxırıq xəbərdən sonra gələn tamamlığımıza. Tamamlıq obyekt hal, obyekt əvəzliklə ifadə olunub me. Me gəlməlidir cümlənin əvvəlinə. Yəni, məlumu məchula çevirərkən məlum növün tamamlığı, məchul növün mübtədəsi olur. Me keçəcək əvvələ. Əvvələ, yəni cümlənin əvvəlinə keçəndə olacaq şəxs əvəzliyinin adlıq formasında. Adlıq formasında hansı idi? I. Me olurdu I. Deməli, ona görə A variantı da getdi. C variantını bayaq çıxmışdıq. Sonra, baxırıq. B variantında had been. Burada had been-lik heç nə yoxdur. Çünki cümləmiz bitmiş zamanda deyil. Əgər cümləmdə had sözünə rast gəlsəydim, bitmiş zamanda olsaydı, axtara bilərdim. D variantı da ona görə olmaz ki, was been, is been, are been deyilən ifadə yoxdur məchul növdə. Ona görə doğru cavab burada olur. Y variantı. 8-ə baxaq. When I wake up, the sun... Artikl soruşur. Müəyyənlik və qeyri-müəyyənlik artikl bildiyimiz kimi var. Burada ya müəyyənlik artiklını qoymaq lazımdır, ya da ki, boşluq bıraxmaq lazımdır. Yadınızda qalsın. Əgər dünyada tək vahid olan bir şeydirsə, qarşısında müəyyənlik artiklı, z artiklı qoyulur. Ona görə ya B variantıdır, ya C variantıdır. Z, sun, müəyyənlik bildirir, günəş. Sonra ikinci nöqtələrə baxırıq. Əgər burada fikir verin, of var. Of yiyəlik halı göstərirdi, düzdür. Yiyəlik halda hər iki tərəfdə əsasən müəyyənlik artiklı qoyulurdu. The windows of my room, mənim otağımın pəncərələri. Z uyğun gələn variant, C variantıdır. Üçüncü tərəfdə də heç tərcüməyəndən də uyğun gəlir ki, quşlar ağacın ağacların altında otururdular, əyləşirdilər. Müəyyən ağaclardan söhbət gedir. 9-da make up sentence cümlə quraşdırma. Söz cümlədə söz sırası belədir. Mübtədə xəbər, daha sonra tamamlıq və yaxud sifət varsa sifət tamamlıqdan əvvəl gələ bilər, ismi təyin edə bilər. Elə şeylərə fikir vermək lazımdır. Birinci baxırıq John, yəni mübtədə John. Sonra xəbər did. 4-1 olan variantımız Y. Did everything by himself. Hər şey özü tək başına etdi. By himself, by herself tək başına deyil, yalnız deməkdir. Qaydış əvəzliyin qabağında by sözünün sözü varsa tək başına mənasını verir. 10-cu suala baxırıq. Düzgün cavabı seçin deyir. 10-da. Bu bağlayıcı mövzusuna aiddir. We won't promote, won't, will not'un qısaltmasıdır. Biz sizi irəli çəkə bilmərik, işinizi yüksəldə bilmərik. 1. Until you become more experienced, daha təcrübəli olana qədər. 2. Because'dur, çünki deməkdir, tərcüməyə uyğun gəlmir. 3. How, necə deməkdir, tərcüməyə uyğun gəlmir. 4. Unless, etmədikcə, olmadıqca. Tərcüməsi belədir. Siz daha təcrübəli olmadıqca, olmadığınız müddətdə biz sizi yüksəldə bilmərik. Unless if not'un sinonimidir. Şərt budaq cümləsində.
11'də burada üzr istəyirəm 10'da olacaq 1 4 C variantı. 11'e baxırıq. 11'de demek ki sifəti soruşur çünkü burada əz var. Əz harda gördük? Sifətin adi dərəcəsini götürürük. Adi dərəcədə uyğun gələn C variantı large. Çox asandır, çox. 12'de zaman formasını soruşur. Zaman formasını işləyərkən, ümumiyyətcə fiilin zamanlarını işləyərkən tələbələrə deyirəm ki, iki şeye fikir vermək lazımdır. Bir cümlədən zaman zərfliklərinə və uzlaşmaya fikir vermək lazımdır. Zaman zərfliyi burada göstərməyib. İndi baxaq uzlaşmaya. Y variantını çıxdım. Çünki live indidir, take indiki zamandır, went keçmiş zamandadır. D variantı qalsın. C variantı had left, took went. B variantı left keçmişdi, have gone bitmiş zamandı. Qalır A, C, D variantı arasında. İndi baxırıq o biri variantlara hansı düzgündür, hansı səhvdir. Yadınızda qalsın, əgər cümlədə ardıcıllıq əlaqəsi varsa, yəni hərəkətlər ardıcıl olaraq həyata keçirsə və cümləmdə bircə dənə mübtədən varsa, onda sadəcə və sadəcə keçmiş sadə zaman götür. Səyahətçilər oteli tərk etdi. A variantına baxırıq. Taksiyə mindi və aeroporta getdilər. A variantı. C variantı olmaz. Bitmiş zamanlıq, nəticəlik burada heç nə yoxdur. D variantı da qeyri-müəyyən sadə zaman. İndiki sadə zamanda adət anlaşılmış hərəkət yoxdur. Ona görə olur A variantı. 13'de nöqtələrdən sonra z artıklı gəlibsə nonu çıxırıq. Ondan sonra burada ol olmalıydı. Sorry. Every'ni çıxırıq. Every'dən sonra sayıla bilən tək gələr. N çıxırıq. N'dən sonra artikl gəlməz. C variantı samı çıxırıq, samdan sonra artikl gəlməz. Qalır bir variant. Oldan sonra müəyyən artikl gələ bilər. Oldu bir də bozdu. Hər ikisi deməkdir. Onda gələ bilər. 14-də If you don't understand it, əgər başa düşmürsənsə, sən nə üçün onu interpret tərcümə etmək deməkdir. Burada fikir verin. Get feili var. Get-lə have feili artıq demək olar ki 2-3 ildir ki proqrama salıblar, düşür suallarda. 11-ci sinifin kitabında olmalıdır. Və mən bunu YouTube kanalımda izahını vermişəm. Causative verbs, yəni təsirli, daha doğrusu icbar fellərə aiddir istifadəsi. İcbar növ o deməkdir ki, hərəkət sən tərəfdən deyil də başqa bir şəxs tərəfindən həyata keçirilir. Məsələn, mən saçımı kəstirirəm, maşınımı yuduzdururam. Hərəkəti başqa şəxsə icra etdirirəm. Bu da onun kimi. Get və yaxud have, indi burada get-i veriblər. Üstə gələk, tamamlıq, it. Üstə gələk, fiilin üçüncü forması. Verb 3 və yaxud participle 2. İstifadə edir bəzi tələbələr, elə deyirlər. Verb 3 fiilin üçüncü forması interpret, interpreted olar. O da burada Y variantında var. İndi Y variantını yerinə qoyaq. Gələk tərcüməsi görək nə deməkdir. Deyir ki, əgər sən onu başa düşmürsənsə, nə üçün onu tərcümə etdirmirsən? Yəni, başqasına tərcümə etdirmirsən. Bu qədər. Deməli, qalmışdıq 15-ci sualda. 15-ci sualda soruşur ki, sayıla bilməyən isimləri seçin. A variantında pen, qələm deməkdir. Ona görə çıxardırıq. B variantında C, river, city. Bunların hamısı çıxardır. Variantlardan C, dəniz, river, çay, city, şəhər. Hamısı sayıla bilən isimdir. C variantında job, iş sayıla biləndir. D
variantında people şagird sayıla bilən, ona görə ki variantı olacaq milk, süt, bread, çörək, butter, yağ. 16-cı suala baxırıq. Düzgün nida cümləsini seçin deyir. A variantında səhv ondan ibarətdir ki, how-dan sonra en artiklı gəlməz. B variantında what-dan sonra ya en artiklı gəlməli idi və yaxud isim gəlməli idi. Burada da əvəzlik verib. Ona görə B variantında çıxırıq. C variantı doğrudur. What üstəgəl sifət üstəgəl isim daha sonra mübtəda xəbər. D variantında səhv ondan ibarətdir ki, how-dan sonra ancaq sifət və yaxud zərf gəlməli idi. E variantında what a successful people olmazdı. Çünki people cəmdədir, an artiklı təklə işlənir. 17-yə baxırıq. Yadınızda qalsın. Əgər virgüllə ayrılıb arxasında sual işarəsi varsa, bu ayrıca sual cümlələridir. Biz bunda nəyə fikir veririk? Mütləq xəbərə baxırıq. Xəbərimiz work-dür. Work hansı zamandadır? İndiki zamandadır. İndiki sadə zamandadır. İndiki sadə zamanın sualı inkarı do, does ilə düzəlir. Deməli, burada John and Jane dediyinə görə, iki şəxsdən söhbət getdiyinə görə cəmlik bildirir. Cəmlik bildirirsə, does olan variantları çıxardıq. A-nı, D-ni çıxdıq. C variantı onsuz da uyğun gəlmirdi. Qalırıq B və E variantı arasında. John and Jane onlar olduğu üçün ona görə də olacaq E variantı. Sonra 18-də doğru cavabı seçin. I have to send an email. E-mail göndərməliyəm. Yadınızda qalsın. Əgər burada dialog tipli cümlələr varsa, yəni yuxarıda tre işarəsi, aşağıda da tre işarəsi varsa, təsdiqə təsdiq, inkara inkar götürmək lazımdır. Həftunun sualı inkarı nə ilə düzəlirdi? Do, does vasitəsi ilə düzəlirdi. Ona görə çıxdıq B variantını, çünki burada have-lə verib olmaz. B-ni, C-ni ona görə çıxdım. Sonra have to indiki zamandadır və təsdiqdədir. Ona görə E variantına da çıxdım. Həm də to təsdiq cümlələrdə işlənir. A variantı və D variantı arasında fərq ondan ibarətdir ki, D variantında did keçmişi bildirir. Bizdə isə have to-nu veriblər. Have to indiki zamandadır, ona görə do olmalıdır. 18A. 19-da söz önünü seçin deyir. At the weekend olur. Donmuş ifadədir. I'll go to London at the weekend. Həftə sonu Londona gedəcəm. 20-yə baxaq. Bu tərcümədir. Sənin bacının, qardaşının və yaxud bacının oğlu nephew adlanır. D variantı. Nephew. Bacı oğlu, qardaş oğlu. E variantında niece, bacı qızı, qardaş qızı deməkdir. A variantında friend, dost. B variantında aunt, xala. C variantında uncle, əmi, dayı. 21. Modal fellərini nəzərdə tutur. Baxırıq, modal fel işləyərkən nəyə fikir vermək lazımdır? Nöqtələrdən sonraya baxırıq, cross yazılıb, keçmək feldir. A variantı olmaz, çünki to be able to olmalı idi. Anı çıxdım. Anı çıxıramsa, deni də avtomatik çıxıram. Daha sonra, bundan əvvəl birindən də cümləmiz verilib, virgülünün ayrılıb fikir verirsinizsə, burada was var. Hansı zamandadır? Keçmiş zamandadır. Keçmiş zamanda uzlaşır keçmiş zamandan. Could. Tərcüməsi də belədir. Çayda çox az su var idi. Beləliklə biz onu asan keçə bildik. Doğru cavab olacaq C variantı. 22-də. All the projects. Bu relative clause bölməsinə aiddir. Bunun digər
videolarımda izahını vermişəm. Nöqtələrdən qabaq cansız gəlibsə, which ola bilər, that ola bilər və yaxud buraxıla bilər. 4 avtomatik çıxaran vot olmaz, çünki votdan qabaq xəbər gəlməli idi. 4 avtomatik variantlardan silərəm, B ilə C variantı getdi. Sonra xəbəri nəyə görə təyin edirəm? Təbii ki, burada mübtədəyə görə all the projects cəmdə olduğuna görə which was olmaz, which were olmalı idi. Ona görə 3 qalır, that were. 4-ü də dedim nəyə görə çıxır, votdan qabaq xəbər gəlməlidir. Bir də 1. 1-4 olan variantımız olacaq B variantı. Tərcüməsi də belədir ki, Mr. White tərəfindən təqdim edilən bütün proyektlər mükəmməl idi. Sonra 23-cü sualdan 30-cu suala qədər mətindir. Bunu tərcümə edək, baxaq. Birinci cümlə. No one knows who invented pencils and when it happened. Heç kim bilmir karandaşlar, qələmlər nə vaxt ixtira olundu və bu nə vaxt baş verdi. History of a pencil began in early 16th century when graphite was discovered in Cumbria, England. Qələmin tarixi 16-cı əsrin əvvəllərindən başlayır. Nə vaxt ki, İngiltərədə, Cumbriada grafit kəşf olmuşdu. Grafit is soft black mineral. Bu da black olmalıydı. Black mineral was used to make a pencil. Grafit yumşaq, qara mineraldır ki, qələmin hazırlanması üçün istifadə olunurdu. First graphite sticks, the earliest pencil, were square in shape. İlk grafit çubuqları ilk karandaşlarda kvadrat formasındaydı. They were wrapped in string in order not to leave marks on a person's hand. Onlar müəyyən bir simə bükülürdü ki, insanın əlində, şəxsin əlində iz buraxmasın deyə. In 1858, Hyman Littman was the one who came with an idea to attach an eraser to the end of a pencil. 1858-ci ildə Hyman Littman adlı bir şəxs yeni ideya ilə gəldi ki, karandaşın sonunda pozan olsun. One pencil can write 50,000 English words or make a line of 55 kilometers long. Bir karandaş 50,000 İngiliz sözü yaza bilirdi və onun uzunluğu 55 kilometr idi. İkinci. When pencils became less popular, people began to write with pens. Karandaşlar daha məşhurluğunu itirəndə insanlar başladılar qələmlə, yəni ruçkalardan istifadə etməyə, ruçka ilə yazmağa başladılar, belə deyək. They appeared for the first time in ancient Egypt. Onlar ilk dəfə qədim Misirdə mövcud oldular. People used bird feathers as pens. İnsanlar quş lələklərini qələm kimi istifadə edirdilər. Pens need ink, a colored liquid for writing, drawing and printing, to write on the surface and are ancient writing tools. Qələmlərin ink, yəni mürəkkəbə ehtiyacı, çirnələ ehtiyacı var idi. İnkdəki mürəkkəb nədir? Rəngli maye idi, yazmaq, çəkmək.